Az tamaşaçılarımız, bir müddət öncə sizə də məlumat verdiyimiz kimi, Marneuli bələdiyyəsinin Xalil Mahmudlu kəndində 11 yaşlı Zəhra Həsənova beta talassemiya xəstəliyindən əziyyət çəkir. Onun sizlərə, bizlərə ehtiyacı var. Daha ətraflı gəlin reportajı izləyək. Mərdnöli bələdiyyəsinin Axıl Mahmudlu kəndində yaşayan 11 yaşlı Zəhra Həsanova artıq bir neçə ildir ki, beta talassemiya xəstəliyindən əziyyət çəkir. Həkimlərin sözlərinə görə onun xəstəliyi zaman keçdikcə daha da ciddiləşir və ən tez zamanda ona ilik köçürülməlidir. Hazırda ona Türkiyədə ilik naqlı üçün 70 min dollar tələb olunur. Ailənin maddi imkanı bu məbləği ödəməyə imkan vermədiyi üçün Zəhranın əməliyyatı hələ də saxlanılır. Uşaq 8 ayından talassemiya xəstəsidir. 2 həftədə bir qan köçür, çoxlu dərmanlar içir, iynələr vurulur. Dəmir çox yüksək olur, qaraciyər zədəlir. Bir 15-20 günündən əvvəl çox ağır vəziyyətdə idi. Azərbaycanın Maliçi on talassemiya mərkəzində indi şükür vəziyyət hazırda biraz yaxşıdır. O, o, o vaxta baxanda elə indi də hal-hazırda əməliyyat lazımdır. İlik köçməsi, yəni sağalması bir dənə şans sorudu ilik köçmə. Yəni böyüdükcə orqanlar zədələnir. Ən çox qara ciyər, böyrəklər, dəmir yük çox yüksələndə orqanlarınızı zədəleyir. Başı çox ağrıyır, ha də. Cəhrəyə kömək eləsinlər, yardım eləsinlər. Zəhra ilik köçsün, sağalsın bir dənə onu istəyirəm. Xalqıma özüm üstüf deyirəm kömək eləsinlər. Zəhra sağalsın. Mən əvvəlcə Kamaliddin bəyə və onun əməkdaşlarına öz minnətdarlığımı bildirirəm ki, Gürcüstamızda bolçaımıza olan bəzə hasilə işıqlandırırlar. Allah təala zərlərini versin. Və eyni zamanda vətərim Gürcüstamız və doğma borçalarımızın cəmaatını Zəhra balamızın xəstəliyi üçün lazımlı vaqif yığma dəvət edirəm. Allah təala hər birinizdən razı olsun. Müslimanov vəzifəmiz budur, kömək etmək, Müslimanovların peyikəsi adı ilə yanlarında olaq. Mən ümid edirəm ki, gözəl cəmaatımız həmişə olacağı dəstək olacaq və biz Zəhra balamızın xəstəliyini sağaldacağıq. Çox ağır vəziyyətlər keçirdir. Və i̇ndi bir-bir sadalamaq istəmirəm, çox pis vəziyyətlər oldu. İndi kömək istəyir Azərbaycan xalqımdan, bütün dünya azərbaycanlarından hamsından kömək istəyirik. Bizim balamız sağalsın, xalq uşaqları kimi, başqa uşaqlar kimi də Bu da böyüşün oxusun, ə, uşaqlar kimi geridə qalmasın, irəli getsin uşaqlar kimi. Körpə Zəhra isə sizlərə müraciət edir. O yaşamaq, oxumaq və cəmiyyətə xeyirli bir övlad olmaq istəyir. İstərdim ki, ə, mənə kömək etsinlər. Tez zamanda pulunuzun eynilərdən qənil iynələ təhaburmin. mən tez-tez təhsildən qeyr qalıram. Onun üçün də xahiş edirəm tez bir zamanda pul niyə olsun. Əli tapılsa, pulun tez bir zamanda yığılmasa başqası götürə bilər illik. Xahiş edirəm ki, məyiləyin. Qarnım yaralanır, kolum yaralanır. Dəyərli tamaşaçılarımız, dünyanın harasında olmağınızdan aslı olmayaraq, ürəyində arzulu Zəhra'ya hər birinizə kömək etməyə çağırırıq. Edəcəyiniz hər bir 5, 10, 100 manat onun həyatını xilas etmək üçün dərman ola bilər. Odur ki, körpə Zəhranı xilas etmək indi bizlərdən aslıdır.